Azərbaycanda müəllimlərin və həkimlərin məvacibinin artırılması təklif edilir. Milli Məclisdə bugün davam edən büdcə müzakirələri zamanı millət vəkilləri 2015-ci ilin büdcəsində bu kateqoriyadan olan şəxslərin sosial müdafiəsinin gücləndirilməsini nə qədərdir diqqət çəkib. Gələn ilin büdcəsində təhsil xərcləri 3,5, səhiyyə xərclərinin isə 7,2 dəfə artırılması gözlənilir. Bu məbləğin azlığı bəzi millət vəkillərinin narazılığına səbəb olub. Gələn ilin büdcəsində neftin qiymətinin 90 dollardan hesablanması, hazırda isə dünya bazarında neftin qiymətinin sürətlə aşağı düşməsinin büdcə xərclərində risk yaratdığı da millət vəkillərinin qaldırdığı məsələlərdən olub. 2015-ci ilin neft gəlirləri xam neftin bir barilə 90 dollara hesablanması da məncə düşündürücü, çünki ekspertlərin hesablamalarına görə 70 dollara qədər qiymət düşə bilər. Dünya bazarında neftin qiymətinin 80 dollarlıq psixoloji barilə yaxınlaşmasına rəğmən bu siyasət məncə çox riskli bir siyasətdir. Xərclər təhsil sahəsində 2014-cü illə müqayisədə cəmi 3,5%, səhiyyə sahəsində 7,2% çox proqnozlaşdırılır. Arzu edərdim ki, bu məbləğ daha yüksək olsun və müəllimlərin, həkimlərin maaşlarının artımında öz əksini tapsın. Beynəlxalq maliyyə qaynaqlarının, beynəlxalq qrant layihələri verən qaynaqların Azərbaycanda öz maraqlarını reallaşdırmasının şahidi olur. Onun görə də Azərbaycan bu işi öz üzərinə götürməlidir və Azərbaycan həqiqətlərinin dünyada yayılması və beynəlxalq miqyasdə ədalətsizliyə qarşı üst səsini qaldırması işini təşkil etməliyik. Və bugün ölkə içərisindəki layihələrə əgər az miqdarda vəsait lazım olurdusa, biz beynəlxalq layihələrə çıxışlarımız üçün daha çoxlu, daha artıq maliyyə vəsaitinə ehtiyacımız vardır.